Əzizlərim, bu gün mənim nəvəmin ad günüsüdür. Ona görə də həm kurabiya hazırlayasıyam, həm də biskvit hazırlayasıyam. Onların ən çox istədiyi tortdur. Bu günləri hazırlayasıyam. Axşam üstü iftardan sonra oturub süfrə açasıyam. Bu da kurabiyamdır, hazırlayıram. Nəvəmin ad gününə hazırladım bir tort, bir də kurabiyələr pişirib hazırladım. Allah xoşbəxt eləsin. Sığırtmalaş pişirmişik. Biz yaşasın, xoşbəxt olsun, analı, atalı, ailəli, nənəli, babalı, anası, atası kimi övlad olsun.